Hər vaxtınız xeyir. Bu günləri sizlərə dadlı, ləzzətli, ovuntulu almalı kurabiyenin hazırlanmasını bölüşürəm. Gəlin birlikdə baxaq. Onun üzərinə yumşaq kərə yağı əlavə olunur. Üzərinə duru yağ, yumurta, qatıq, pudra şəkəri, manni, qabartma tozu əlavə olunub yumşaq xəmir yoğurulur. Yarım saat soyuducuda dinləndirilir. Bu saatdə əlmələrin qabığı soyulub rəndələnir. Tavaya əlavə olunub üzərinə 1-2 damcı limon suyu, şəkər tozu əlavə olunub alma bişirilir. Üzərindən xırda doğranmış qoz, darçın, vanilin əlavə olunub qarışdırılır. Kənarda tam soymağını gözləyirik. Dinlənən xəmir 2 hissəyə bölünüb orta qalınlıqda yayılır. Nansı yaymaq olmaz. Forma verilir. Orta hissəsinə hazırladığımız almalı qarışımı yerləşdirib bükülür. Sobə listinə yerləşdirilib, əvvəldən qızdırılmış sobada 180 dərəcədə bişirilir. Artıq hazırdır. Süfrəyə verək. Tam soyuyandan sonra üzərinə pudra şəkəri səpilir. Mmm, dadam is so bad. Mütləq hazırlayın. Əməyə hörmət olaraq videonu görənlərdən videonu bəyənməyi, yaxınlarınızla bölüşməyi və yorumlarımızı yazıb yaddaş almağı unutmayın. Hələlik.